Bir neçə gün bundan öncə sabunsuz abrat yolunu bağlayan sakinlərin problemlərini öyrənmək üçün həmin əraziyə yollandıq. Əraziyə girər-girməz sanki Azərbaycanda yox, Mozambika ayaq bastığımızı hiss etdik. Gördüklərimiz bizi çox məyus etdi. Bu ərazidə 21-ci əsr olmağına baxmayaraq, nə qaz var, nə yol, nə su, biz hələ evlərin suyun içində üzdüyünü demirik. Sakinləri dinlədikdən sonra onların əsas problemi olan qazla bağlı TV8 olaraq Azərqaz İstehsalat Birliyinə müraciət etdik. Qurumdan isə bildirdilər ki, həmin əraziyə avqust və ya sentyabr ayında söz gedən layihə əsasında qaz çəkilişi baş verəcəkdir. Mövzunu diqqətdə saxlayacaq. Teymur Kərim, Mehin Kərimli, TV8. Özünü təqdim edin. Özüm Nazilə, Cabratda yaşayırıq. Yol istəyirik, su istəyirik, kanalizasiya istəyirik, qaz istəyirik. Yolumuz istəyirik. İlham Əliyevə, Mehriban xanımdan xahiş edirik bizim şikayətimizə baxsın. Bax, bir şey soruşun. Uşaqlarımız yolda, məktəbə gedə bilmir, palçıqla gedir. Hərə gedirik, hərə şikayətlər eləmişik, baxmırlar şikayətimizə. Xahiş edirik bizə bir əncam olsun. Hərə müraciət eləmişsiniz, bax, bir-bir saniyə. İcra başçısına getmişik, qaz idarəsinə getmişik, Sovetliyə getmişik, Sovetlikdə bizi çox pis təqqir eləyibdir. Nə deyiblər? Dünən məni lap təqqir elədi. Nə deyiblər? Lağa qoyurlar gəlinləri. Nə deyib lağa qoyurlar? Mən nəvim cəmatın içində. Yəni nə deyirlər? Nə deyirlər? Sözü desən, lağa qoyur. Mən dedim ki, ay bala, niyə bəs bizə kömək eləmirsən? Bizə kömək elə, bizim arxamızda dur, bizim şikayətimizə baxsın. Mən deyir, yaşlar bassan, anam yerdə yaşlar bassan, yoxsa səni nəsə eləyərəm. Hayasız adı dedi mənə. Ki, hayasızlıq eləmə gələm, bu yaşda qaldım. Hə, bu yaşda hayasızlıq eləmə gələm. Aha, sonra nə oldu? Sonra da polislər gəldi, bizi yığdı, götürdü, getdi. Haradan yığdılar, necə yığdılar? Yolu kəsmişdik. Qaynın yanına. Qaynın yanına, hə. Və o əraziyə polislər... Əlacımız yoxdur, nə qayraq, hər yerə əl attıq, gördük. Polisdən başqa kim gəlmişdi? Hansı o qanada gəlmişdi? İcradan gəlmişdi. Şeydən, 15-ci bölümdə yox, sabunçudan yox. 15-ci bölümdən? Hə. Yox, 15-ci polisdən başqa kim gəlmişdi? Elə polis idi. Qaz idarəsindən gəlmişdilər. Gücünə, onu da deyir. Qaz idarəsindən. Nə deyirlər qaz idarəsindən? Bax, gəldi. Qaz vəsait yoxdur. Zor gücünə bizim... Vəsait niyə yoxdur? Vəsaitimiz yoxdur. Biz eləyə bilmərik. Belə-belə göstərdilər ki, yəni vəsait yığın biz edək. Vəsaiti biz nəyinə yığaq? Nə qədər yığın deyirlər? Biri gəldi 8 min istədi, biri gəldi 6 min istədi. Yəni biz, nədər deyim, biz hardan ala bilərik qardaş onu, qadan alaram sənə. Biz İlham Əliyevdən, Mehriban xanımdan biz xahiş edirik ki, bizim bu ərzəmizə baxsınlar. Nə qədər istəyirlər? Bizdən 8 min, 6 min, 7 min bizdən pul qaza. Yoxsa opşi? Yox, opşi hamı. Hamı ki, qara fəhlədir, nəyinə nasın versinlər, qardaş başa dürüm sənə. 8 min neçə ayə? Ödüm, xahiş edirəm mən Mehribandan, Mehriban xanımdan, İlham Əliyevdən xahiş edirəm bir şəhət bahisi kimi. Mənim bizim yolumuza baxsın, qazımıza baxsın, suyumuza baxsın, kanalizasiyamıza baxsınlar. Bax, İlham Əliyev deyirlər, ayrı pulu, amma yeyiblər. Bizim yolumuza baxan yoxdur. Yaxşı, bir heç bir şeyimiz baxan yoxdur. 19-cu ilə kimi... Deməli, siz bax, kütləvi olaraq burada 40 ailə deyirsiniz, yaşayırsınız. O 40 ailə adından ümumi olaraq hər hansı bir organa yazılı şəkildə müraciət etmişsiniz. Eləmişəm, Mehriban xanıma da yazmışıq. Fərdi yoxsa opşi? Opşi hamısı yazmışıq. Bir də ki, qaz idarəsinə yazmışıq, su idarəsinə yazmışıq. Sonra Milli Məclisə yazmışıq. Hələ bir xəbər gözləyirik, xəbər çıxmayıb. Hələ bir məlumat, yəni heç verməyiblər ki, bunu qeydə alırlar. Yox, yox, heç nə. Gəldilər yalandan, nümayişə çıxmışlar burada uşaqlar. Demişlər, qaz çəkəcəyin, 2-3 dənə dəmir gətirdilər, atdılar, ölçdülər, ayın 15-i başlamalı idilər. Amma bir xəbər yoxdur, qardaş. Bəs biz nə qayda, biz dərdimizi hara söyləyək, qadın alaram səni. Hara söyləyək. Bizim də gücümüz çatır ki, İlham Əliyeva, Mehriban xanıma, bilinir ki, o bizim işimizi həll eləyəcək. Ona görə biz ona müzarət edirik ki, bizim işimizi aşırsınlar vallaha. Bax, bu əraziyə maşrut gəlirmi? Gəli hamı sınıq sökük, elə-belə, bura gəlmir, oradan gedir. Həmən yoldan? Hə, taksilər vallaha hamısı 3 manatdan gətirir. Mən nə pul alıram ki? Mən hökumətdən pul almıram, bir şey eləmirəm. Pensiyam yox, bir şeyim yox, qardaş. Bir evladım var, get bax, evin içində, bax elədir, bax evin içində. Mən paltarı geyinəm, Allah haqqı məni bağışlayın. Paltarı mən geyinə bilmirəm, hamısı nəmdir. İnanırsan. Bu qış aylarında olur, yay aylarında? Qış aylarında, elə, yayda belə olur. Bax, yayda belə olur, yaşamaq olursa, iyidən Allah baş çatır evin içində. Nəmişliyini. Hə, nəmişli, bax, evin içində, bax, bir isə, bax, dök, bax da, hamısı görsənir. Buna səbəb nədir? Buna səbəb odur, kanalizasiya yoxdur.
Aha, o siz suyu oranı bıraxırsınız yoxsa? Hə, o su burada ya tökülür. O suyu siz özünüz bıraxırsınız yoxsa? Yox, yox, yox. O yağış suyudur. Quru sular. Yağış sudur, hə. Quru suyun adı onun. Yaxşı, bir şey soruşum. Bax, o quru sular çıxanda siz belə deyək, Fövqəladə Hallar Nazirliyinə müraciət edirsinizmi, gəlsin onu çəksinlər? Biz demişik, vallahi hamısına demişik. Baxan yoxdur, gələn pul oxuyur. Gələn 8000, 7000, 6000 pul oxuyur. O gün görürsüz, İlqara deyirik. İlqar belə qaşın gözün süzdürür. Bizə elə bilir ki, biz nəsə boşluyuq ona biz. Gedin deyir orada ev uçdum. Çünki ona deyir, onu çıxardın oradan, kasıb ailənin nəyini çıxardım oradan. Ne, necə, evi uçurtmuşuq? Evi uçurtublar, evi uçurtublar, o tökübülər. Deyir, gedin onu çıxardın, sonra sizə qaz çəkilsin, su çəkilsin. Ay, bələ, mən kiməm ki, mən çıxardım onu. Necə çıxardın, ne anlayabilirim? Mən nə bilim, deyir, orada deyir, evi uçurtmuşam. Onlar mənim pis olublar, gedin onu çıxardın, sonra mən sizə qaz çəkdirəcəm. Ya siz çıxardasınız. Hə, biz çıxardım, biz sizə çıxartmalıyıq qardaş onu. O yaylığın atıb sənin ayağının altına şeydi. Ayaqlamısan çıxıb onu. Üzünə demişəm, o dedim sən ayaqlamısan. İndi bir də qardaş suyumuz kanalizasiya indi qazı ora çəkirlər. Qazı ora çəkirlər, bir də çəkmirlər. Dünən bizə dedilər ki, əgər belə səs-küy eləsəz, sizin evlərinizi sökəcəyik. Niyə? Nə bilim? Hə, elə dedi. Sənət var mı evlərin? Heç birini yoxdur, heç kəsin yoxdur. Yəni sənədsiz tikilib. Yox, kağız veriblər. Nə kağızı veriblər? Vergi ödənilir. Nə, bələdiyyə kağızıdır. Hə, bələdiyyə kağızı var. Bəs katastr sənədi, torpaq sənədi? Yox, yox. Heç bir şey yoxdur. Bax, elə bir kağızlar var. Kağızımız var. Bir şey, hə, müqavilə. Hə. Bu yəqin hansısa bir sahibkardan almışsınız sizə bu yerləri. Bəli, bəli. Deyə burada şeydən. Mən Məmmədova Şamama. Bax, bu zabratda oğlum, özüm yaşayıram. Təzə əməliyyat olunmuşam, ötkisəm mən. Açıq əməliyyat olunmuşam, yaman gün deyəm, özdə padval dolu su. Allaha iravədimi, o cürə adlı sanlı prezident, televizorda, başqa-başqa böyük-böyük şəhərlərdə, Amerikada, İzlandiyada bir belə prezidentimiz danışa ad verilə. İndi biz gələk-gələk bu balotanın içində. Ondan mən artıq dərəcədə xahiş edirəm. Ona mən təqdim eləyirəm, bir yaşlı ana kimi, 70 yaşında ana kimi. 5 dənə oğul göndərmişəm hərbiyə, Allaha and olsun, əziz prezidentim. 5 oğul. 5 oğuldan Allaha and olsun, 5-inin də böyrəyə xəstə gəlib yanıma. İndi mən gətirib o 5 oğlu saxlayıram birini o zabratın içində. Balotanın içində, gedin açın, sizdən xahiş eləyərəm, nə olar, gəlin bu yola, mən bilmirəm. Gəlin bu yola, baxın, bu həyətə, bu zabrat adı bilirsiniz. Zabrat balota deməkdir, hal-hazırda, amma biz başa düşməyib gəlib özümüzü burada yaşatdıq. Hamı da gedib yaşatdıq. Nədir sənin? Rəna. Rəna. Rəna, bax sən məktəbə gedə bilirsən burada. Heç. Niyə gedə bilmirsən? Yox, sudur. Sudur? Xəstələnirəm. Xəstələnirsən? Bəli. Evimiz də sudur? Bəli. Aha, görə deyirəm, bax, qışda nə yandırırsınız? Qışda pletka. Pletka yandırırsınız? Niyə, bax, nəyə görə pletka yandırırsınız? Çünki qazımız yoxdur. Niyə yoxdur qaz? Çəkmirlər. Kim çəkmir? Qaz dairəsi? Bəli. Hə, yaxşı, ay Rəna. İndi sana bir dənə də sual verəcəm. Sən xəstələnəndə, bax, təcili tibbi yardım çağırırsınız da, skori deyirlər. O gəlib bura çıxa bilirmi? Yox. Niyə gəlmir? Çünki yolu tanımır, sudur yollar. Elə. Yaxşı, məktəb, oxuduğun məktəb harada yerləşir? 307 nömrəli orta məktəb. Zabratda? Bəli. Bəs sən zabratda oraya nətər gedirsən? Avtobusdan. Var mı avtobus, işləyirmi? İşləyir, amma mən ayaq üstə gedirəm. Piyada gedirsən? Bəli. Heç olur dərsə geçirsən mi? Bəli, hə, geçirəm. Yol sudur deyənə geçirəm. Gedə bilmirsən. Heç olur ki, paltarın bassın, yıxılasan, suyun içə düşəsən.